Prezident Müstəqil Dövlətlər Birliyi Dövlətbaşçıları Şurasının iclasında çıxışı zamanı bütün ölkələrə cəlbedici təklif verdi. O, işğaldan azad olunmuş ərazilərin bərpa-yenidən qurma işlərinə cəlb olunacaq Türkiyə və İtaliyanın adını çəkməklə əslində digər ölkələrin də bu prosesdə iştirak şansının olduğunu vurğuladı. Bunu millət vəkili Fazil Mustafa deyir. O, bu ərazilərə xarici investisiyanın cəlb olunmasını bölgənin təhlükəsizliyi baxımından vacib hesab edir. Bununla yanaşı həmin ölğədə yaşayacaq. Ora könüllü olaraq investisiya yatıracaq Azərbaycan cəmiyyətinin də təklifləri nəzərə alınmalıdır. Onların təşrifləri toplanmalıdır, o təşriflər dəyərləndirilməlidir. Onun üçün də ə, xüsusi bu istiqamətdə qurumlar fəaliyyət göstərməlidir və məsə Qarabağla bağlı təklifləri dəyərləndirən, sistemləşdirən, onu ə, ortaya qoyan məsələlər olmalıdır. Burda tenderlərin keçirilməsi məsəsində ə lazımi səviyyədə informasiya şəffaflıq məsələləri çözülməlidir ki, hər kəs üçün açıq olsun və ə, bacaran insanlar, ə, həm də fədakarlıq etməyi ist istəyən insanlar artıq bölgəyə gedə bilsinlər. Mən hər zaman deyirəm ki, müharibədə könüllü ora gedən insanlar hansı ruhla, hansı duyğularla məharibəyə qatılırlarsa, bura da gedən insanlar mütləq o duyğunun daşıdcısı olmalıdır. Bu da bir növ xüsusi təyinatlı insanlar olmalıdır. Bunlar öz investisiyanı yatıran da özü bilməlidir hansı məqsədlə bunu edir. Orda yaşayan məcburi köçkün olmuş insan da bilməlidir ki, artıq əvvəlki dədəbaba yurdunda yaşayan 30 il qabaqçı insan deyil. Bu artıq yeni xüsusi təyinatlı orada yaşamağa bors kimi baxan insandır. Orda o on, artıq onun təsərrüfat quranda da, iş quranda da, hansısa bir təhsil ə, prosesində iştirak edəndə də bunu düşünərək etməlidir. Çünki biz bütün komponentlərə görə orada ermənilərdən üstün bir cəmiyyət formalaşdırmalıyıq. Milli vəkil bölğənin turizm potensialına xüsusi diqqət yetirməyin vacibliyini qeyd etdi. Çünki ərazinin havası, reliefi, tarixi abidələri buna tam imkan verir. Mədən sənayesi də diqqətdən yayınmamalıdır. Deputat bu sahəyə daha çox xarici investisiyanın cəlb olunmasını məqsədəuyğun hesab edir. Fazil Mustafa kommunikatsiyaların bərpasından sonra tamamilə dağılmış ərazilərdə yeni qəsəbələrin salınacağını bildirdi. Əvvəlcəcə deyək ki yüzlərlə 10 nəfər, 15 nəfərin yaşadığı kəndlər variantından mənim fikrimcə imtina olunmalıdır. Daha çox infrastruktur yaxşı olan, şəraiti olan və orada daha çox geniş təsərrüfat fəaliyyətinə imkan verən bir qəsəbələr salınması yoluna gedilməli. Adı kənd də ola bilər, fərqi yoxdur, amma qəsəbələr ola bilər. Köhnə kəndlərin də adları həmin qəsəbənin küçələrinə verlədilər. Konkret həmin kəndlərdə yaşamış insanlar orada cücük mercanını tipində bir modelində bir şeylərin salınması daha mənzər doğrudur. Milli vəkil Erməni əhalinin inteqrasiyası ilə bağlı problemlərin həllinində vacib olduğunu söylədi. Bölgedə bütün bunları gerçəkləşdirmək üçün isə mütləq bir proqram hazırlanmalıdır. Bu proqram isə ə, artıq ə, vətəndaşların müxtəlif kateqoriyalarının, müxtəlif təbəqələrinin təkliflərindən, rəylərindən, arzularından, düşüncələrindən ortaya çıxmalıdır. Bu ə, yalnız bir məmur hans qafasından məmur e, demək düşüncəsindən doğmamalıdır. Bu belə olarsa, onda onun işləkliyi bir qədər şübhə altında qala bilər. Ona görə də geniş səviyyədə həm orada yaşayan keçmiş məcburiyyət köçkünlər, reliefi bilən və e, bir də indi artıq yeni bir transformasiya hazır olan, burada deyək ki, ixtisasını dəyişmiş, başqa sahələrdə işləmiş, indi yenidən özünə aid olan bir sahəni dirçəltməyə çalışan, kəst təsərrüfatı profilli fəaliyyətə çalışan e, vətəndaşların reylləri nəzərə alınmalıdır. Sonra orda məsələn bank sistemi, xəftiqədə sağlam bir bank sistemi qurulmalıdır ki, çünki kreditlər, subsidiyalar və başqa məsələlər öz həllini tapmalıdır. Qədədəki işğaldan azad olunan ərazilərdə böyük qaydışın təmin edilməsi məqsədi ilə gələn ilin dövlət büdcəsindən 2.2 milyard manat vəsaitin ayrılması nəzərdə tutulub.